şad olsun. Hepinizi garaba muhallesine şehitlerine Allah. İlhan Mehmetov. Allah ruhunu şad eylesin. Bu günleri şehit kardeşi, şehidimiz Talat'ın kardeşi Nasur Koy Mellem'inle şehitlerimizi ziyaret ediyoruz. Yine de bir Azerbaycan bayrağının dalgalandığını gördük, yakınlaştık. Birinci Qarabağ müharibəsinin şəhidi İlhan Məmmədov. Allah ruhunu şad eləsin sənim şəhidlərimizin. Amin. Azərbaycan bayrağı şəhidlərimizin dəfn olunduğu bir yeri göstərir. Hər hansısa bir məzarlığa girəriksə, o məzarlıqda Azərbaycan bayrağının dalğalandığını görəriksə, biz dərhal oraya yaxınlaşırıq, bilirik ki, orada bizim şəhidimiz dəfn olur. Ruhu şad olsun bizim şəhidlərimizin. Amin. Biz de bir vatandaşlık borcumuzu yerine getirerek şehitlerimizi ziyaret edirik. Onları sosyal şebekelerde paylaşırıq ki, bu gelecek cavan kadrlar, cavan nesiller, yeni yetmeler şehitlerimizi tanısınlar, onları unutmasınlar. Allah ruhu şad eylesin. Amin. Amin. Allah rahmet eylesin.